Bağışlayan ve mehriban Allah'ın adıyla. Değerli izleyicilerimiz, 14 TV nefirinde Kərbəla vaqiyəsinə həsr olunmuş Kərbəlanın sədası proqramının növbəti buraxılışında hər birinizi xoş gördük. Bugün İslam tarixinin, İslam dünyasının, İslam ümmətinin həyatında çox böyük bir dönüş nöqtəsi olan Aşura günü haqqında danışacağıq. Elə bugün də Aşura gününü yaşamaqdayıq. Və bugün İslam dünyasında, İslamın tarixində və bütün bəşəriyyətin həyatında ən əhəmiyyətli məqamlardan, anlardan biridir. Bugünkü qonaqlarımız ilahiyyatçı Hacı Əhliman Rüstəmovdur. Hacı, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür. Digər qonağımız isə Əhl-i Beyt Məddahı Hikmət Cəfəridir. Xoş gəlmişsiniz. Xoş olsun, çox sağ olun. Hər ikiniz dəvətimizi qəbul edib gəldiyinizə görə təşəkkürümüzü bildiririk sizə. Hacı, elə qeyd etdiyimiz kimi Aşura günü həqiqətən də öz çəkisi ilə, öz məqamı ilə, öz ağırlığı ilə və öz əhəmiyyəti ilə İslam nöqtəsində bir dönüş nöqtəsi olmuşdur ki, elə eyni ilə Kərbəla vaqiyəsi Qurani Kərim kimi nə qədər təfsir olunsa, o qədər təravətini saxlayır, o qədər mühüm nöqtələr aşkarlanır. Elə Aşura haqqında, Aşura günü əhəmiyyəti haqqında zəhmət olmasa. Bismillahirrahmanirrahim və bihi nəstəyin innahu xeyrun nasirun və mu'in. Və sallallahu ala seyyidina və nəbiyyina və alihi tahirin. Allah Teala bizi İmam Hüseyin aleyhisselama həqiqi əzadarlardan qərar versin inşallah. Amin. Aşura günü və İmam Hüseyin aleyhisselamın inqilabı. Buradan başlayaq da belə bir hədis varımızdır ki, Əl-İslamu əsası Muhammedi yül əsas və Hüseyini yül bəqa. Ki, İslam Peyğəmbərin təsisi ilə qurulmuş bir dindir. Bəqası, davamı isə İmam Hüseyin əleyhissalamındır. Yəni, təsis olunub Peyğəmbərin vasitəsilə, yaşayır İmam Hüseyin əleyhissalam vasitəsilə. Biz hamımız bilirik ki, Aşura məktəbi və Kərbəla məktəbi yəni, bir verilişin mövzusudur. Bu, yəni, hər tərəfdən biz bunu əhatə eləyək və hər tərəfdən çatdıraq. Və necə də ki, elə illər boyu, 1400 ildə hətta ekran çıxandan, televizor, efir çıxandan da elə ən azı bir ildə 40 gün bu mövzular danışılır, izah olunur, təkrar. Hətta demək olar ki, o təkrarın özü də təkrardır, o təkrarın özündən də bir şey çıxır ortalığa. Çünki biz elə bilirik ki, bir şey də iki dəfə deyildi, o təkrardır. Amma əslində o cürə deyir. Məsələn, bir dənə Qurandan ona bir misal gətirək. Quranda bir neçə dənə söz var. Məsələn, Fəbiəyyə alay rəbbikumə tükəzzivan Ər-Rəhman surəsində və neçə dəfə təkrar olunub, yəni zahirdə təkrar olunub. Amma müfəssirlərimiz və hədislərimiz deyir ki, onların heç biri təkrar deyir. Baxmayaraq ki, mənadır zahirdə və elə lüğətdə eyni mənada Allahın hansı nemətini siz təkzib eləyə biləcəksiniz. Amma hamısının özünün yeri var, öz yerində gəlib, öz məqamının cavabıdır. Allah məsələn orada deyib ki, məsələn, Rəbbül məşriqeyn və Rəbbül məğribeyn, Fəbiəyyə alay Rəbbikumə tükəzzivan. Bu Fəbiəyyə onun cavabıdır. İndi gəlib, o yanda deyib, Mərəcəl bəhrəyni yəltəqiyan, Fəbiəyyə alay Rəbbikumə. Ya məsələn, Mudhəmmətan, Fəbiəyyə alay. Hamısı cavabı özünə görədir, o təkrar deyir. Çünki Quran fəsih bir kitabdır. Orada təkrar onu fəsahətdən salar. Quranın da böyülüyü, yəni möcüzəliyi biri də fəsahət bəlağət baxımından. Natiqi Quranın da mövzusu bu cürədir. Ki, İmam Hüseyin əleyhissalamın imamət silsiləsi Natiqi Qurandır. Orada da necə biz Qurana və alimlərdən əksəriyyəti deyir Nəhcül Bəlağıya kim ömründə neçə dəfə müraciət eləsə eyni ayıya, eyni xütbiyə, eyni cümləyə hər dəfə oradan yeni bir məqam, yeni bir mövzu, yeni bir nəsə ələ gətirər. Yəni, lazım olan bir şey. Biz əgər məsələn həmişə deyiriksə hər il və il boyu deyirik, çünki kulli yovmin aşura, kulli ərzin Kərbəla bu da yerindədir də. Ki, məsələn, Kərbəlada bu hadisə oldu, orada yeni bir məqam tapırıq. Yeni bir, məsələn, adam bir dənə eşitdiyinə neçə dəfə ağlaya bilər.
Çox olmaz. Çox olmaz. Evet. Amma görürsünüz, həmin məsələn roza, həmin mərsiyə, həmin şeir, həmin hətta nəsr formasında deyilən bir məqam hər bir gündə 5 dəfə də onu desələr, oxunsa ya adam özü eyni təsirə malikdir, adam da ağlayır. Bir şey təkrarən bu qədər ağlamaq olmaz ki. Əlbəttə. Dinləyici, ona qulaq asan, düşünən hər dəfə oradan bir məqam tutur. Bir necə deyərlər də o lazım olan bir şey, bunun ruhuna, cisminə lazım olan bir şeyi oradan götürür, onu ağlayır. Ya o hadisənin o ki, səhər deyilən rozada, oxunan şeirdə, elə həmin şeirdə o düşünə bilmədiyin indi düşünür. Səhər qulağasında bir şey düşünmüşdü. Yəni bu rəngarəngdir də, zəngindir. Yəni natiqi Qur'anın işi bu cürədir. O baxımdan Kərbəla çox dərin bir dənə məktəbdir. Və nəinki tək Kərbəla, Aşura, bayaq dedi ki, bütün günlər Aşura və bütün yerlər Kərbəla. Hani bunun 364 günə təsiri və sirayəti var. Bütün coğrafiyanın hamısına təsiri var, sirayəti var. O baxımdan deyir, hər gün Aşuradır, hər yer Kərbəladır. Kərbəlada, əgər biz baxsaq, baş verən cinayətə, yer üzündə misli yoxdur. Bu baxımdan ki, İnsan övladı bu boyda cinayət edib. İndi məsələn biri fikirləşər ki, filan yerdə bu qədər adam öldürürlər filan yerdə. Onları zahirən baxanda məsələn deyirlər, məsələn filan şəhərdə də məsələn bu qədər uşaq öldürüblər. Kərbəlada da məsələn 3 dənə uşaq öldü məsələn. Statistika kimi. Hə, ay sağ ola. Onu necə olur ki, bu Kərbəladakı ondan böyük olur? O fikirləşsə, izah eləsə, olunsa ona və yaxud özü düşünsə, baxacaq görəcək ki, sayla döyür. Mahiyyətdə fərq var. Mahiyyətdə fərq var, hədəfdə fərq var, işin özündə fərq var. Mümkün də hə, bir yerdə gəliblər, bombanı atıblar, məsələn, 1000 adam ölüb. Günahsız qurban olub, günahsız şəhid olub. O elə oranın, elə onun vücuda gətirdi ki, o şəhadətdən başqa bir şeydir. Amma buradakı şəhadət və buradakı şəhidlik hər tərəfə təsir edir. Və o məktəb, təzə bir məktəb açılır. Məsələn, Həbib ibn Məzari şəhid olur, bir dənə məktəb açılır. Müslim Məhsəcə Məsəz şəhid olur, bir dənə məktəb açılır. Əli Əkbər şəhid olur, bir dənə məktəb açılır. Əvvəl Fəzəl Aleyhisselam şəhid olur, bir dənə məktəb açılır. Gəldi üzü bu yana. İndi müqayisə eləsək yer üzündə baş verən cinayətləri, bu cürə cinayət baş verməyib. Müqayisə eləsək yer üzündə insanların törətdiyi, yəni insan ünvanında, bəşər ünvanında bir dənə şəxsin elədiyi cinayət bunun da analoq olmayıb. Kimi yəni, bir dənə insan bu cürə cinayət eləsin. Yaxşı, heç bir əhd-i peymana, heç bir insani dəyərlərə, heç bir, necə deyərlər, Allahla elədiyi əhd-i peymana, ya ümumiyyətlə, hətta Ərəbin cəhalət dövründə müharibə vaxtı 12 dənə ya 13 dənə qanuna əməl edərdilər, heç birin onun Kərbəlada riayət eləməyiblər. Bu baxımdan da bəşərin törətdiyi ən böyük cinayət. Həzrəti Yəhiyanın da başı kəsilib. İmam Hüseyin əleyhissalamın da başı kəsilib. Amma müqayisə edəndə, yəni izah olunanda, danışılanda adam təəssübsüz, inadsız durub müqayisə edəndə görürsən, yox, bunu törədən cani, onu törədən canidən daha canidir. Daha pisdir, fərqlənir bəli. Qaldı bu biri tərəfindən baxanda, baxın, biz Kərbəla barəsində biz məsələn görürük hər hansı bir hadisə ya hər hansı bir işin barəsində ya bir kitabın barəsində, bir verilişin ya bir filmin barəsində məsələn danışanda, onu izah edəndə, o barədə müzakirələr olanda görürsən onun içərisindən bir neçə dənə. Məsələn bir dənə şeirdən danışanda deyir bu Şah Beytdir. Bəli. Bu Şah Beytdir. Məsələn mən arada bir şeir ya da baxaram eləyirəm, tək-tək ora burasından yadımda saxlayıram. Mənim özümün şeirdən başa düşdüyüm də o bir şeydə, yəni çox belə şeirdən şeyim yoxdur. Amma görürsən, mənim baxışımdan deyirəm ki, məsələn, burası Şah Beytdir. İndi ola bilər bir başqası gəlib başqasını seçsin, ha, başqa misranı seçsin. Amma mən başa düşdüyüm, deyirəm ki, bu Şah Beytdir məsələn. Sən Seyidin o
Dostlar mən görən ol dilbəri ziba kim idim. Sən gəl orada bir dənə yeri var məsələn deyir gəldi qoftar ələbi aləmi ehya elədi. Bu necə ruhidir aya bu Məsiha kimidir. Sən bu Əli Aleyhisselamın barəsində. Amma sən bunu gətirib Kərbəla mövzusunda danışmaq istəsən orasında deyir ki olmasan vaqeyi eşqidə məcnun əgər bilməzsən sən heç Həzrəti Leyla kimidir. Sən bu deyəcək bunun şahbeyti buradır bu baxımdan baxsın. Yaxşı, bir dənə, iki dənə, oradan şah bir dənə filmin içərisində bir dənə şah, məsələn, o səhnəsini tutur ki, baxsan budur, müzakirədə. Yaxşı, məsələn, filan kəs gəldi, bir iş gördü, bir söhbət elədi, filan, məsələn, ruhani gəldi, ya filosof gəldi, bir dənə mühazirə oxudu, getdi, saat yarımın içərisində, deyirsən, bu iki dənə şah beyt. Şah sözü. Yaxşı, Kərbəlada biz ayraq çıxardaq şah beytlə, qeyri şah beyti bunu mümkün olmur. Bunu mümkün olmur. Məsələn, İmam Hüseyn əleyhissalamın axırda ilahi rizan bi qəzaik və təslimənli əvamirik, la məbudə illə sivak. Məsələn, deyim, budur şah beyt. Böyük alimlərdən biri deyir ki, deyir, İmam Hüseyn, ya bu söz İmam Hüseyn əleyhissalamın sözüdür. Bunu İmam Hüseyn əleyhissalam deməyib. Ya da biz o sözü başa düşmürük, oradan minnəti gəlir. Elə bilməsən, gəlmişəm qapıva, sən qapı deyirəm, açmırsan, çıxıb gedəndə deyirəm ki, eybi yox, bir də gələcəm. Bu minnətdir. Bəli. Yaxşı, və yaxud da ki, başqa-başqa formada. Məsələn, İmam Hüseyin əleyhissalam şəri təklifinə əməl eləyir. Şəri təklifinə əməl eləyəndə buna bu hücumlar olur, bu zülümlər olur. O da qadir ki, Allah, nə olsa razıyam. O alimdir. Bəlkə də biz illərlə onu, mən şəxsə böyük alimlərdən eşitmişəm, elə bu sözü həqiqi, elə heç bir irad eləmədən deyib bu sözü. Amma o alim deyir ki, ya biz başa düşmürük, ya da bu İmam Hüseynin sözüdür. Çünki buradan minnəti gəlir. Görürsən, oradan minnətini çıxardıb. Bəli. Yaxşı, inkar da eləmir, ay İmam Hüseyn əleyhissalamın sözüdür. Və bu yandan da İmam Hüseyn əleyhissalamın minnət qoymağın da şey eləmir. Deyir, biz bundan düşünəndə minnət iyi duyuruq. Əslində biz bunu başa düşmürük İmam Hüseyin Allahla niyə belə danışır? Bəli, həqiqətən. Bu, hə, məsələn, bu şah beytdir. Yaxşı, bir başqasını götürək ki, deyək, yox, bu ondan aşağıdır. Mümkündür. Kərbəla başdan ayağa şah beytdir. Məsələn, başqa bir məsələyə işarə edək. Xanım Zeynəb sallallahu əleyhə. Hamı o sözü bilir, hamı məndən də yaxşısı, ərəbsini də bilir, müftəda xəbərini də bilir, qramatika izahını da bilir. Marə əytü illa cəmil və yaxud kullu marə əynahu cəmil. İki cürə mən yadımda olandı. Ki, İbn-i Ziyad məlum ki, deyir ki, Allah sizi necə xarizəli elədi. Deyir ki, vəllahi kullu marə əynahu cəmil. And olsun Allaha, gözəllikdən başqa bir şey görməmişir. Yaxşı gəsən izah elə. Mən də deyirəm, ya xanım Zeynəb bu sözü deməyib, Kərbəlada baş kəsilib, Kərbəlada qan tökülüb, Kərbəlada uşaqlar əsr olub, Kərbəlada xeymələr yanıb, elə deyil. Kərbəlada nizələri, başları vırıblar niziyə. Allah rəhmət eləsin, sabirdir. Baxdı, vaxt üçün Əkbərinin nizədə Leyla yüzünə gördü zülfi tökülüb üçün Şəbi Yelda yüzünə orada bir dənə şah beyti var, yarısı yadımda deyir. Səni ey tazə cəva qanına qəltan eləyən necə məhşərdə baxar Həzrəti Zəhra yüzünə? Yaxşı, buradan xanım Zeynəb gözəllik çıxardır. Siz bilirsiniz də 10 nəfər ya 11 nəfərin adı tarixə düşüb. Bunlar özləri ilə zapas nal gətirmişdilər Kərbəlaya. Ora qədər işlənən nalları çıxartdılar, səhər-səhər aşura günü atları təzə nalladılar, onun da adı tarixdə var. Nalladılar ancaq cənazələrin üstündə at çapmaqdan ötürü. Çünki bunlar bilirdi ki, biz zahirdə qalib gələcək. Həm hədisi işitmişdi, həm rivayəti işitmişdi, həm də 100 nəfər, 30 min nəfər, yəni ən az deyən 6 min nəfər deyir. Onun qarşısında qeyri-bərabər döyüşdə zahiri qələbə olmayacaqdı. Və bu da elə aşikar görükürdü. Rəhmanı qüvvə ilə də orada müharibə olmayacaqdı.
Orada elə cismani qüvvə ilə olurdu. Bunlar atlarınla allamışdılar səhər-səhər ki, cənazələrin üstündə at çapbağa. Elə elirlər də. Sonra da gəlib xüsusi mükafat istəyirlər. Deyirlər, siz başqa döyüşçülərdən, əsgərlərdən fərqiniz nədir? Biz cənazələrin üstündə təzən alınan at çapmışıq. Elə bilirsiniz də, əyinmə özü də rozu oxuyub. Ağa İmam Zamanın o ziyarətin ahiyyəsində ki, İmam Hüseyin Aleyhisselam'a rozu oxuyur. Sözündən də biri budur ki, deyir, salam olsun bədənləri atların dırnaqlarının altında qalanlara. İndi salam olsun susuz dodaqlara bunlar deyir. Onu Həzrət də rozasında qeyd vurur. Yaxşı sözümüz Kərbəladakı gözəllikdəndir. Vəllahi kullu marə aynahu cəmil, and olsun Allaha. Gözəllikdən başqa bir şey görmədi. Və özdə biz bilirik də ərəb qrammatikasında, ərəb ədəbiyyatında biz desək ki, nə əbudu iyyakə, həmdə surəsində, birdən dəyişsək məsələn, nə əbudu iyyakə, bu iyyakə nə əbudu mənasını verməyəcək. Nə əbudu iyyakə, yəni çoxlu Allahlara, çoxlu varlıqlara ibadət edirəm, sənə də ibadət edirəm. Amma iyyakə nə əbudu, ancaq sənə ibadət edirəm. Xanım Zeynəb salamullahi aleyhanın cümləsi orada həsr idi. Deyir və kulli ilə həsr edir. Deyir və Allah'a kullu marəynahı cəmil. Yəni, gözəllikdən başqa bir şey görmədik. Bir var, məsələn, 5 dənə, 10 dənə orada şeylər olub, onun, bayaq dediyim kimi, ikisi şahbeytdir. İkisi gözəllikdir. Amma ola, deyir ki, hə, necədir mənim bu şehrim? Deyir, bir iki dənə şey çıxmaq şərti ilə qalan əladır. Necədir məsələn bu? Bu hörgünü necə ölmüşəm? Deyir, və iki dənə yerdə səhv eləmirsən, amma qalanı məsələn super. Burada belə bir şey yoxdur. Həsridir. Vəllahi kullu marəynahı cəmil. And olsun Allaha, gözəllikdən başqa orada heç bir şey yox idi. İndi bax, Hacı Peyman, dünya yığışsın, otursun. Başlasın Kərbəladakı o 3-4 dənə hadisənin içərisindən çıxarsın gözəlliyi. Təhlil eləsin. Təhlil eləsin. Əslən, adın qoysun. Bax, qardaş, bunun harası gözəllikdir. Ya gərək inkar eləyək xanım Zeynəb salamullahi aleyhə bu sözü deməyib. İnkar eləyək ki, bu söz olmayıb. Amma biz bilirik ki, var. Olub. Yəni, sözlə elə mənbələrdədir ki, inkar olunası döyür. Qədir hədisi kimi, ondan sonra mənzələt hədisi kimi, başqa-başqa hədislərimiz kimi. Bu, 100% olub. 100% olubsa da, özdə xanım Zeynəb salamullahi aleyhə kimi bir məsum şəxsiyyət, yaxşı, Allaha and içir. Vəllahi deyir. And olsun Allaha. Biz deyirik ki, hər nəyə gəldi Allaha and içir. Elə deyir, vəl and içir. Deməli, bu xanım burada sübdən axşama qədər, ya Mədinədən Mədiniyə qədər gözəllikdən başqa bir şey görmüyüb. Dünyanın gözəllik tanıyanları, dünyanın şairləri, nasirləri, dünyanın məddahları, dünyanın qabağcılları, söz deyənləri, nə bilim, modelyerləri, nələri deyirsiniz? Yığışsın, gəlsin o 4 saatlıq işin içərisindən, desin ki, buranın harası gözəllikdir. Sözü inkar eləyə bilməyəcəklər. Xanım Zeynəb salamullahi aleyhə da beləsinə söz danışan deyir. Xüsusən ki, andılan onu təkidləndirib. Deməli, Kərbəla belə bir məktəbdir. Aşura günü belə bir gündür ki, qardaş ölür, oğul ölür, dost olur, ondan sonra hər bir hadisə baş verir də bayaq dedir. Xeymə yanır, körpə uşaqlar tikanlıqda at döşündə qaçır. Bu rozası bilirsiniz də bu. Belə yəni, bəzi rozalar var qarşıqdan, bu da bunlar ki, hamısı yerindədir, eləyiblər. Bəli, bəli, eləyiblər. Hətta İmam Hüseyin əleyhissalam onlara bir kəlmə demişdir ki, nə qədər mənim canım sağdır, xeymələrə hücum eləmiyorum. O ki, İmam Hüseyin əleyhissalam buyurur ki, əgər Allaha iman gətirməmişsinizsə və əgər diniz yoxdursa da kun əhrarım fi dünyakum. Məsə olmasa kişi olun. O xeymələrə hücum olunan deydi. Bunlar söz vermişlər, nə qədər sən saxsan, xeymələrə hücum eləməyəcək. Yaxşı. Və bu cürə hadisələrini yığır xanım Zeynəb salamullahi aleyhə bir and olsun Allaha gözəllikdən başqa bir şey görməmişik. İndi gəlin baxaq görə burada gözəllik nədir? Təşəkkür edirik sadəcə. Dəyərli izləyicilərimiz, məddahımızın çıxışından sonra yenidən sizinlə birgə olacağıq. Bizi izləməyə davam edin.
Gözyaşım leysan olur sehrada bir deryadı bu. Gözyaşım leysan olup sehrada bir deryadı bu. Gel gidek buradan Hüseyin'im, kanlı bir sehradı bu. Halçamın övladına yas tutmağa Adem gelip, Adem'in feryadına Peygamberi Hatem gelip, Kerbela'ya torfağına göyden bütün alem gelip, Tavr-ı Çeyyek başsız Hüseyin'e baş seken Zehra'dı bu. Gel gidek buradan Hüseyin'im, kanlı bir sehradı bu. Öttü 1400 ilin dur, şimre bir meydan oku. Yetti son aşura zulmün, katline ferman oku. Bitti hakkın intizarı, sureler sur oldu, hatmi gıybet-i kübradı bu. Gel gidek buradan Hüseyin'im, kanlı bir sehradı bu. Bağd-ı Kube şehrine bir gün Ali Ekber gelir, Hazreti Abbas ile Hazret Ali Asgar gelir. Zülfüqar ile Amir el-Mu'minin Haydar gelir. Sahibi esri zamandan önceki peydadı bu. Gel gedek buradan Hüseyin'im, kallı bir sehradı bu. Ol Yezid'in leşyerinden bir başa min baş gider. Şah Hüseyin'in başdadır, her başda gizlim baş gider. Baş düşer baştan çıkar, taş başa bir gün baş gider. Yazdığım misralar içre kalbi misradı bu. Gel, gel gedek buradan Hüseyin'im, kanlı bir sehradı bu. Bir seher men at belinde göydə gördüm höccəti,
indi köylerden yere sildim minillik hasreti. İnşallah gün gelir, kubemde görürüm hazreti. İnşallah gün gelir, kubemde görürük hazreti. Bir hakikattir yazıp pünhan demeye, hülyadı bu gel. Gel gedek buradan Hüseyin'im, kallı bir sehradı bu. Gel gedek buradan Hüseyin'im, kallı bir sehradı bu. Esirler yol giden de Kerbela'dan gaydan da Medine'ye. İmam-ı Seccad gördü hanım Zeynep ile yana yana ağlıyor. Dedi bir can bu kadar ağlama. Ne kadar ağladın? Bilmirəm Əbəl Fəzlin müsibətin ağlıysan. Bilmirəm Hüseyin'in, bilmirəm Əl Yəsgərin, Yaru Qəyyənin. Dedi bunların hamısını ölüncə ağlamaqdan doymaram. Amma Səccadın bala bir hadisə yadıma düşdü, ona görə ağlayıram. Bayaq da ustad bunu yərz elədi. Dedi hansı hadisəyə ağlırsan? Dedi Səccadın bala Aşura günü qardaşımın cənazəsindən məni ayıranda bir yarə gördü, məni ağlatdı. Dedi bibi can nə yarədir? Dedi Səccadım qılınc yarəsini tanıdım. Ox yarələrin, daş yarələrin, amma bir yarə gördüm. Gecə ayına oxşurdu, hilal-i şəbə oxşurdu. Elə o vaxtdan bu vaxta can fikirləşirəm bu yarə nə yarəsidir. Dedi ay bibi əmməcan, bilməzsən bunu ya, buna yarədir. Dedi əmməcan, deyim sənə nə yarəsidir bu. Ox yaralarından əlavə, daş yaralarından əlavə. Cəddi Hüseynin bədəninin üstündə at sapmışdılar. At tırnağının yarəsidir, hilal-i şəbə bənzər. Ax ey Hüseyin, ya Əbə Əbdillah. Dəyərli izləyicilərimiz, siz Kərbəlanın Sədası proqramını izləyirsiniz. Bugün Aşura günüdür, mövzumuz da bugünün əhəmiyyəti ilə bağlı. Qonaqlarımız ilahiyyatçı Hacı Əhliman Rüstəmov və Məddah Hikmət Cəfəridir. Hacı, bir maraqlı məqam var həqiqətən də. Mahiyyətinə varanda çox ali bir həqiqətlər ortaya çıxır. Biz zaten bilirik ki, insaniyyətin yaddaşında zaten cahan şumul, ümum dünya məsələn, dünya müharibələri kimi hadisələr yadda qalır və bir ağır acı yaşadır. Amma zahirən dünya gözünə baxsaq, lokal, yerli bir ərazidə baş vermiş bir qarşıdurma nəinki min ildən çoxdur yadda qalır. Hətta elə bizim xalqımızın misalında bir xalqın canına, qanına o qədər hopur ki, hər şeylə bərabər bir dəyərə çevrilir. Elə bu haqda sizdən. Biz əvvəldəki işarə elədik, İslamın təsisi Həzrəti Rəsulullahın onda bəqası, yaşamağı İmam Hüseyin əleyhissalamlandı. Biz əgər həqiqətən bunu ki qəbul edirik, Quran Allahın o bəşəriyyəti tam nizamlamaqdan ötürü mənəvi, əxlaqı, bütün keyfiyyətlərin və o istədiyi hədəfə çatdırmaqdan ötürü bir dənə kitabdır ki, və elə bu belədir həqiqətən. Bir dənə adam ağlı ilə, düşüncəsi ilə bunu böyük alimlər deyir və təəssübü filanı qoysa qırağa, elə bil bu gün gəlib dünya səhnəsinə. Dünya səhnəsinə gəlir, araşdırır. Heç kim də buna təsir eləmir, heç kim də bunun sən fikrin yayındırmır, heç kim buna heç bir fikri təlqin eləmir. Bu tam salim bir ağılla başlayır araşdırmaya.
Nədən ötürü araşdırma edir? Bu istəyir araşdırma eləsin ki, özün dünyası üçün bir dənə tam kamil proqram tapsın dünyası üçün. Əlbəttə, bu adam ahirəti də qəbul eləmiş adam olsun. Bu kitabların içərisində araşdırıb, milyardlarla kitab olsa, yəni buna misallar çox deyə bilərik, sadəcə vaxtı nəzərə alırıq. Bu konkret, ağıllı bir dənə adam, məqul bir dənə, aqil, ağıl sahibi olan bir dənə adam. Məqul formada, şuurlu formada. Araşdırsa ki, bir dənə kitab tapsın, bunun iki dünyasını abad eləsin. Milyardlar kitabın içində bir gələcək Qurana çıxacaq. Mütləq. Gələb əgər Qurana çıxmasa, ya ağlı yerində döyür, ya ağıllı formada yolu getməyib, ya da bunu yayındırıblar. Təsir var. Hə, təsir var. Ki necə bir dəstə Allahın dalıca gedəndə aparıb öküzə bağladılar, bir dəstəni aparıb ulduza bağlayıblar, bir dəstəni günəşə bağlayıblar, bir dəstəni bütə bağlayıblar. Dünyanın büyünləri, ən modern ölkələrində, məsələn, bütpərəstlik, ayindir, dindir, ona sitayiş edirlər. Yaxşı, zəmin, hələ bir dənə Yaponiyanı götürəkdir, onlar inciməzlər adlarını çəksək. Yaxşı, dünyanın texnikası, elmi, yerin altı, üstü, hamısı onların əlindədir. Amma görürsünüz, gedib ilişiblər, bütdə qalıblar. Bəli. Bunları aparıb elə ilişdiriblər oradan, kurçok elə vurlar, ayıra bilmirlər. Bəli. Amma birdən, məsələn, onlar kompüterin üstündə, ya bu telefonun üstündə, ya o maşına qoyduqları şeylərin o dəqiqliyin üstündə, işlədikləri dəqiqliyi, o əqidə düşüncələrində dəqiqləş, o dərəcədə dəqiqləşsə, 100% gəlib Qurana çıxacaqlar. Və biz onların təhqiqatında filanlarında görürük, bəzi tibbi məsələlərdə hətta gəlir, məsələn, gör o zeytundan incir məsələsi ki, yəqin bilirsiniz də, görürsən ki, deyirlər, bura dərman icad edirlər. İllərlə zəhmətin nəticəsi sağlam qalmaqdan ötürü zeytun və incil yemək lazımdır. Nə qədər? Bir də molla onlara deyir ki, Quranda zeytunun da incilin də adı var. Soruşurlar neçə dəfə? Deyir, bir dəfə incil, 7 dəfə zeytun. Deyir, elə bizim də reseptimizdə budur ki, adam 7 dənə gündə zeytun yeməlidir, bir də incil yeməlidir. Orada neçə nəfər o heyətdən İslamı qəbul edir. Bunları bu savadla, bu bilindən afarı birləşdiriblər ora. Amma birdən dediyimiz kimi, düz geçsə gələcək yapışacaq Qurana. Başqa yola gedə bilməz. Bir adam istəsə Quranı anlaya həqiqətən. Quranı başa düşə həqiqətən. Və Qurandan tam şəkildə istifadə edə həqiqətən gələcək imamət məktəbinə yapışacaq. Bəli. Mümkündür. Ondan başqa hansı qapıya geçsə, Quranı da öz rəyinlə təfsir edəcək, ondan sonra Quranın zahirinlə batini onun üçün fərq eləməyəcək, ondan sonra hətta bidətlər, bəlalar, filanlar çıxardacaq ortalığa. Amma düzgün qapıya gəlsə, o səhv eləmirəmsə, hafizdir ya, Molla Hüseynqulu Həmədani deyir, biri evdən çıxdı, çıxdı yola dədəsinin evinə getməyə. Dedilər, sənin dədənin evinin yolu məscidin içindən keçir. Girmədi məscidə, özünə sığışdırmadı məscidə getmək. Hələ 1400 ildir bu abiyez deyir, fırlanır, dədəsinin evinə də çata bilmir. Yaxşı, hə, kim belə eləsə çata, amma kim düz deyilsə, düz məsləhətə baxsa, gələcək imamətə çıxacaq. Yaxşı, imamətə də çıxandan sonra, indi imam, şəxs, şəxsi də birinci gələcək çıxacaq əleyhissalam. Başqa variantı yoxdur. Bəs nəticəmiz bu olsun o sualın müqabilində. Allahın dini cahan şumul. Bəli. Allahın Quranı cahan şumul. Quranı izah edib öyrədən məktəb cahan şumul. Təbiidir ki, bu məktəbin müəllimi də işlərin hamısını olacaq, cahan şumul olacaq. Nətər olur? İngilisin kitabını gətirib bizdən eynirlər. Tədris edirlər ki, bu bizə lazımdır. Bəli. Bizim də məsələn bir dənə kitabımızı, məsələn bizim Nəsimimiz, Füzulimizi, ondan sonra Nizamimizi dünya hamısı istifadə edir. Filosoflarımızdan dünya hamısı istifadə edir. Yaxşı, bu belədirsə, onda buradakı bu məktəbdə və bu məktəbin müəllimi də cahan şumuldu, özü də bunu Allah deyib. Bəli. Bunu biz özümüz axtarıb tapırıq, məsələn fərz edək ki, məsələn Hegelin fəlsəfəsini biz axtarıb tapıb gətirmişik bura. Bəli. Ki, bizə bu lazımdır. Bəli. Amma bunu Allah deyir, bu sizə lazımdır. Bəli. Dünyanın hamısına lazımdır. Quran, Allah, Quran, Peyğəmbər, İmamət, İmam Hüseyin, Kərbəla.
bağlıdır. Məsələn, inşallah qismət olar başqa verilişlərdə. İslamın neçə dənə əsası var ha? Beysətdir, Qədir-xumdur, Aşuradır, Zuhurdur. Bəli. Dörd dənə şey gör bir-birinə necə bağlanır, birin çıxar son qırılır. Bəli. Kərbəli o dörd dənə paxladan biridir. Bəli. İmam Hüseyin də o dediyimiz məktəbin müəllimlərindən biridir. Dünya istəsə mənəviyyatın düzəltsin. Biz heç kimə zorla demirik ki. Əlbəttə. Allah Peyğəmbərə dedi ki, "Vəma əleykə illəl bəlaq." Sən sözünü çatdır. Biz Kərbəla eləyirik, Aşura eləyirik, Kərbəla ziyarət eləyirik, İmam Hüseyni təbliğ eləyirik, ağlayırıq, şeir yazırıq. Mən yazmamışam ki şeiri. Bu şeiri oxuyurlar məddalar. Onu mən yazmamışam ki mənə qoyulan qulplardan şeirimə də qoyulsun. Elədir. Bunu əgər o adamlar ki onu yazıb, biz istəsək onlara bir irad eləyək, Azərbaycan ədəbiyyatına irad eləyirik. Azərbaycan xəzinəsinə irad eləyirik. Elə deyir. Sən başa düşmürsən, mən neyim? Cavabı Seyid deyib. Hər kəs ki Hüseyin tək olmaz aşıq, zövqi, ələmi, səfanı bilməz. Sən gözəlliyi tanımırsan, mən neyim? Gərək İmam Hüseyin kimi aşıq olasan, Kərbəla acılığının içindən gözəlliyi çıxarda biləsən xanım Zeynəb kimi. Hər kəs ki Hüseyin tək olmaz aşıq, zövqi, ələmi, səfanı bilməz. Nuş eyləməyən meybəlanı, keyfiyyəti Kərbəlanı bilməz. Sən ağlamırsan ağlama, gör burada kim ağlayır? Arif bu əzada sinə dağlar. Arif İmam Zamana deyir. Həm o şiirin qafiyəsinə görə, həm də bəzi zamanlarda imamların ki adını çəkə bilməyiblər, məcbur olublar, deyiblər məsələn, qaləl Arif, qaləl alim. Yaxşı, Arif bu əzada sinə dağlar. Seyyid, mən Seyyid deyirəm, mən Seyyid Əzim Şirvanı deyirəm, sizin ədəbiyyatınızı dünyaya tanıtdırmışam. Mən Məhəmməd Füzuli deyirəm, Molla Məhəmməd Füzuli. Sizi dünyada məşhur eləmişəm. Elə deyir. Bəli. Xəzinə. Məndə Məcnundan Füzun aşiqlik istedadı var. Aşiqi Sadiq mənə Məcnun adı. Geçsin onu oxuyanlar, onu kamançada çalanlar, onu şeir kimi deyənlər, onunla titul alanlar, onunla Füzuli şunası olanlar. Geçsin desinlər ki, izah eləsinlər, Füzuli niyə Məcnundan artıq olur? Bunu izah eləsinlər də. Niyə artıq olur? Özü yazıb Məcnunu. Bəli. Leyli Məcnunu özü yazıb. Özü çıxardıb ortalığa. Özü təqdim edib dünyaya. Yaxşı, özü ona deyiblər ki, Leyli Məcnunu yaz, deyib Nizami orada bir nöqtə də qoymayıb. Yazıb ondan da üstün çıxıb. Amma bir dənə gəlin görün, niyə Füzuli deyib mənlə Məcnunla Füzuli aşıq bir istedadı var. Məşuqdadır məsələ. Bəli. Söz məşuqdadır. Məcnunun ki Leyli idi, Füzulinin İmam Hüseyn əleyhissalam idi. Arif bu əzada sinə dağlar. Seyyid o şəhəb ümidin bağlar. Hər kəs ki bu macerada ağlar, məhşərdə qəmi bəlanı bilməz. Dünya istifadə eləsə, bizdən deməkdir, bizdən çatdırmaqdır. Ağlayırıq da özümüzə görə ağlayırıq. Bir adamı döyüb ağlatmırıq ki. Əlbəttə. Bir adama zülm eləyib gözün yaşlı qoymuruq ki. Xeyr. Özümüz ağlayırıq. Mən oturmuşam. Mən uşaq vaxtı evimizdə görürdü. Yaşlılar, onda belə məddahiyyatda çoxu yox idi. Görürsən, bir dənə mərsiyənin bir dənə beytin bilirdilər, bir dənə misrası bilirdilər. Bəli. Onu təkrar deyib ağlayırdılar. Bir adama ki bir şey eləmirdilər. Mənim yadımdadır, ən çox işlənən bizdə o mərsiyə vardı. Sinə də vururdular, onu diz də vururdular. Gedəli Əkbər oğul Allaha tapşırdım sənin, Şibhi Peyğəmbər oğul Allaha da. Onu təkrarən yaşlılar evdə, məhərrəmli günlərində deyib ağlayır, özləri ağlayır. Yaxşı. İndi kim qoşulsa, İndi ağlamağına, gülməyinə, şadlığına, gözəlliyinə qoşulsa, o da aparacaq onu tərəfə. Qoşulmayanda ki, da heç Allah hidayət eləsin. Təşəkkür edirik sadəcə. Çox gözəl izahlar verdiniz. Bu çox mühüm nöqtələr toxundunuz ki, düşünün ki, tamaşaçılarımız da Aşura mövzusunda bir nəbzə də olsa, yeni faydalar götürəcəklər özləri üçün. Dəvətimizi qəbul edib gəldiyinizə görə hər ikinizi minnətdarlığımızı bildiririk. Çox sağ olun, təşəkkür. Allah köməkiniz olsun. Dəyərli izləyicilərimiz, siz Kərbəlanın Sədası proqramını izləyirsiniz. Proqramımızı mədahımızın çıxışı ilə sonlandırırıq. Allah Taala bu ali məqamlı gündə hər birimizə İmam Hüseyn əleyhissalamın təziyyəsini layiqincə idrak edənlərdən qərar versin. Amin. Növbəti buraxılışlara dək Allah amanında. Amin.
Her yerde ya Hüseyin demişem, ya Hüseyin sana. Her yerde ya Hüseyin demişem, ya Hüseyin sana. İndi yaman cünümdür elimden yapış ağa. O kabri kuşasında garibem adamsızam. Orada ne bir kohum çapılır ne tanış ağam. Korkum budur çarxdıralar gebride məni lütfeyle. Bu işe sen özün bir karış ağam. Bir ömür ben senin əvəzinde danışmışam. Ay Muharrem ayında Hüseyin Hüseyin diyenler, ay sine vuranlar, qara giyenler. Bir ömür ben senin əvəzinde danışmışam. Bir yolda sen benim əvəzimde danış ağaya. Dərd əlindən yorulub dərmana gəldim ya Hüseyn. Dərd əlindən yorulub dərmana gəldim ya Hüseyn. Zehra'ya denen başı daldan kesilen seyyideyi salar edilen var zaman o kari gayretli alamdar edilen Hüseyin can. Ağacan aşura günüydü, hanım Zeynep dolanırdı, dolanırdı qətligahı, tapa bilmirdi kardeşinin cenazesini. Dolandı dolandı elleri yüreğinin başında, ya ya. Dolandı cenazelerin arasında, ya Hüseyin hayandasan. Seni axtarıram kardeş. Birden gözleri değdi bir cenaze. Yani necə cenaze? Gördü bir cenaze değil. Üstüne oxlar, daşlar, neyzeler, kalxanlar yığışıb. Hanım Zeynep yakınlaşıyor cenazeye. Oxları, neyzeleri bir yana çekdi. Taşları bir ana çekdi, gördü Allah bir cenazedi. Necə cenaze, Allah bir cenazedi. Ne başı var bedende, ya, ya. Ne elleri var bilekde. Ya, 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 ya. Hüseyin, iki ay ilde sana her gün əza saxlayaram. Vay Hüseyin, vay diyerem, başaya qərav bağlayaram. Bilirəm ağacan sen de çok istirsen anam Fatime'ni andı verrem anovaya.
Kabri de taç koyma beni. Hüseyin can ağam, Hüseyin can mazlum açan karim.